Bugün Anar Bey'in doğum günüdür. Onlar biz, benim Vasif dostum indi mənə bildirdi. Eli Vasif'in adından da Anar'ı doğum günü münasibetiyle təbrik edirəm. Ne arzusu, ne isteği var, inşallah hayata geçer. Feridə yazır, salam, Kazan'dan salamlar var. Kukulka yazır, Samir Bey necə sən, yaxşıyam. Təbriz Süleymanov Ağcabəli'den yazır, səs rejissoru. Salam Samir qardaş, salam. Mənim sən yazır Samir Bey, Lənkərandan salamlayırıq sizi. İsmailova Naza salamlayır bizi. Emin Əliyev, salam Samir qardaş, salam. Mənim bugün doğum günümdə təbrik edəsiniz. Lənkərandan Ayka yazır, göndərir, təbrik edirəm. Prodüser, təşkilatçı yazır Biləsivardan Sadiq, salamlayırıq hər birinizi. Əziz tamaşaçılarımız, Qənirə xanım Məmmədova, Güney Azərbaycanımızdan nəğməli qonağımız, vaxtı ilə dövründə zamanında Azərbaycanda çox fəaliyyətli olan bir ifaçı olub, bir müğənni olub. Azərbaycan Dövlət Konsert Birliyində çalışıb Azərbaycanımızın bölgələrini, o cümlədən hərbi hissələrini qarış-qarış gəzən bir xanəndəmiz olub. Lale Qızlar ansamblında, o cümlədən Humayun ansamblında, Əlbaba Məmmədovun rəhbərliyi etdiyi bu ansamblda çıxış eləyib Qəmirə xanım və bugün də fəaliyyətini davam elətdirir. Xoş bizə ki, biz də onu proqramımızda qonaq elədik. İzraildən salamlar var. Zəhmət olmasa salamlarımızı söyləyin. Salamlar söylədik. İsakova yazır bizə. Pərvanə yazır mənim bacıma. Mənim bacım da qürbətdə yaşayır. Volqoqraddan yazır bizə. Samir bəy, necəsiniz? Sizi salamlayırıq. Buyur, Sara. Samir, xoreyimiz yanmıyor, xoreyimiz yaxşıdır. Görsən ki, yavaş-yavaş çəkildi aşağı. O uşaqlar həmiş hər gün olduğu kimi bir hissə deyir ki, artıq soğan əriyir, bir hissə deyir, yox, hələ ki, qalıbdır. Samir, bizim Xəzər dənizimizə, sevimli Xəzər dənizimizə yaxın bir kənd var. Şabran rayonunda Çölqurçu kəndi deyirlər ona. Demək olar ki, bu televiziyamızın verilişləri orada izlənilir. İnsanlar çox yaxşı münasibət bildirir, çox sevirlər bu TV-nin verilişlərini, tam səmimi verilişini sevirlər və orada Yusifovlar bir nəsil var, bu soyadı daşıyan, yəni çoxdur da, dənizə yaxın bir kəndə, Yusifovlar da böyük bir nəsildir. Bir onlara bir salam göndərək, mənim bacım var yaşayırlar. Bizə salamlayırıq hər birini. Hər birisini. Bəli, salamlayırıq. Və Şəkinin Qoxumuq kəndindən Nargilə xanım qardaşı Məmmədi 48 yaşı münasibəti ilə təbrik edir daimi izləyicilərimizdəndir. Mən də qürbətdə yaşayan bir şəxsi təbrik edir. Bəli, buyur. Qürbət dediniz, mənim bacım ailəsi ilə Perimdə yaşayır. Perimdə? Bəli. Bu hal-hazırda biz izləyirlər Ruhiyyə xanım, Namik bəy. Onların çox yaxın ailə dostluları var, Müşrik müəllim. Onun oğlunun Nihadın duyan ad günüdür. Mənim oğlumun adası Nihad. Mən burada Nihada can sağlığı arzu edirəm ki, Nihad orada böyüsə də Azərbaycana qayıdıb cəmiyyət üçün yararlı bir evlad olsun. Amin, amin, bütün evlatlarımız. Deməli, Vəfa xanım, qürbətdən danışırıq, amma qürbətin bir az bizi məyus eləyən tərəfləri də var. O tərəflərindən istəyirəm siz danışasınız. Və danışasınız ki, qürbətdə olan insanlar var ki, onlar vətənlə əlaqə saxlamırlar. Doğmaları ilə, əzizləri ilə, bəzən həyat yoldaşları ilə, övladları ilə başları gedir qarışır orada, nə bilim, Nataşalara, Nadiyalara, İdinalara, Mirzə Rəhbər Sabirin söylədiyi kimi, hamısı çıxır yaddan, burada Fatıma Nisələr yaddan çıxır, nə bilim, kimlər yaddan çıxır. Bir zaman ayrılırlar ki, qalıblar qapı dalında, həmən o Nadiyalar çox gec olur, nə bu tərəfə gəlməyə üzə olur? Nə o tərəfdə qalmağa yeri olur? Qürbətdə yaşayan kişilərdən danışırıq, qadınlar. Artıq burada biz... Yox, gəlir kişilərdən də, hamısına şamil eləmək olmaz. Yəni, belələri də var. Elə insanlar var ki, qürbətdə yaşayır, amma hər gün Skype-la, nə bilim, WhatsApp görüntülü danışır ailəsi ilə, uşağı ilə, qohumu ilə, əqrabat, elələri də var. Tamamilə silir atır. Əgər biz Sonya deyiriksə, Nataşa deyiriksə, demək bunun... Onların uşaqları bizim dildə heç vaxt danışmırlar. Ən pis tərəf budur. Ən pis budur, bir də doğrudan da. Ən çox Rusiya gedir, yəni Türkiyə gedir, İrana. Kişilərimiz heç vaxt bizim xanımlarımızı dəyişmir, sadiqlər. Amma hansı ki Rusiya gedirlər, bilmirəm nədən rəli gəlir də, o
qurbət, məhz orada yaşayan, qurbətdə yaşayan kişilər, hı-hı, bəli, bizim xanımları dəyişir. Bəli, Vəfa xanım, əlavəniz var, buyur. Bəli, əlavəm budur ki, bəli, qurbətə gedirlər, unudulurlar, amma bunun da bir əsaslı səbəbləri var. Məsələn, mənim həyat yoldaşım bilirsiniz ki, mən ailə qurmadan öncə də o Rusiyada yaşayıbdır. Biz hər gün, bir səhər, bir axşam biz telefonla o yığar mənə, hı-hı, danışar, salamatçılıqdır, axşam da zəng gəlir ki, hamı evdədirmi? Hı-hı. Yəni, bu onun qanından, canından tərbiyəsindən irəli gəlir. Ailəcanlıq başqa şeydir. Amma biz onu nəzərə çatdıraq ki, Rusiyaya gedən kişilərimizin çoxun evində olan o dıqdıqlar onları əbədi olaraq ailəsindən kəsib atır. Buradakı dıqdıqlar? Bəli. Əgər ola bilər kişi bir üç gün, beş gün gec zəng edirsə, bu o demək deyil ki, artıq bu ailə unuduldu. Artıq zəng gələndə burada başqa məsələ var. Telefona cavab verməmələr və s. və ilə xar. Bir də sizə deyim ki, qürbətdə yaşayan kişilərimiz, elə Azərbaycan, hamısına şanlı eləmirik, var ki, onlar gedir içki arüdəsi olurlar. Artıq o Nataşalar, o tüfeyli həyat tərzi onları özünə çəkir. Mən düşünmürəm ki, Rusiyada yaşayan, pul qazanan kişilər burada anasını, bacısını, ailəsini unutsun. Az hallarda ola bilər belə hallar. Amma unudanlar da istisna deyil, unudanlar da var. Var, az da. Amma o pul qazanmır, ailəyə zəng eləyəndə niyə pul göndərmədin? Bax, o sözü eşitməmək üçün... Yəni, Rusiyadadırsa buna ancaq pul mənbəyi kimi baxırlar. Məsələn, nəinki Rusiyada, tutaq ki, ailədən bir nəfər başqa xarici ölkədədirsə, ona nədənsə pul mənbəyi kimi baxırlar. Hamı ondan umur, hamı ondan küsür, o onu hamıya nəsə göndərməlidir. Elə düşünək ki, hamı pul umur. Yox, yəni, ümanlar çox olur, Sara, ümanlar çox olur. Və hamı istəyir ki, o ona nəsə göndərsin, o ona nəsə eləsin. Əşi, bəlkə bunun yoxudur, bəlkə elə bu, elə bir vəziyyətlərdir ki, həqiqətən ancaq öz ailəsinə baxa biləcək vəziyyətlərdir. Bizim digər kanallarda görürük də, axtarılıb tapılanlar var ki, o illərin ailəsi, mən heç görmədim o verilişdə bir vəzifə sahibi, bir gəlirli bir kişi ailəsinin əlaqə saxlamasa. Tapılanların hamısı tüfeyli həyat tərzi keçirənlər, işki arüdəkçiləri olanlar, nə bilim, yəni heç biri orada bir mövqə tutmuyor. Heç kimə lazım olmayanlardır, belə deyək. Olmayanlardır, onlar da heç nə edə bilməyib. Düşünüb ki, mən ora gedərəm, orada uğurlarım olar, ya da fikirləşib ki, gedərəm orada, yəni məqsədli gedib. İki məqsədi olub, ya yaxşı məqsəd, ya pis məqsəd. Yaxşı məqsəd olub ki, gedəcəm orada, mənim kariyerəm olacaq. Burada əgər onu edə bilmirsə, orada necə edəcək? Amma orada, əlbəttə, bəzi hallarda valideynlər və xanımlar özləri, qonuşunun əri Rusiyada da çox yaxşı yaşayır, flankəsin oğlu Rusiyada da və uşağının potensialı olmadığı bildiyi halda onu göndərir Rusiyaya. Amma çox təəssüf. 3 aydan, 4 aydan sonra o həm orada tüfeyli həyat tərzən təkrarən qovuşur, həm də yenə burada bir valideyn vardı, bir el qınağı vardı, hansısa bir utanırdı. Orada tam sərbəstləşir. Artıq 3-4 aydan sonra xanım da unudulur, valideyn də unudulur. Başqa bir həyata. Həyata sonra da ya onu meşədə yaşayan kimi gətirib təqdim edirlər. Mən onda o qədər utanıram o ifrin qarşısında ki, bizim Azərbaycanlı oğullarım bu formada ailəsinə gətirib. Çox xanım, bax düzün deyin, qürbətdəsiz, umurlar mı sizdən qohum əqraba nəsə? Bax düzün deyin. Mən özüm kömək eləyirəm hamısına. O burada demək istəyir. Niyə kömək edirsən, niyə? Sənə yaxşı kömək eləyənlər olub. Çünki mən böyüyəm, mən hamısına kömək eləyirəm. O səxavətin bir söz var, evdə bir nəfər əgər qazanırsa, o gələ bütün hamıya... Hər məsələdə bir olmalıdır. Bəli, bir olmalıdır hər evdə. Mən də o evdə, mən bütün bacım, qardaşım hamısına, hansı yıxılırsa onu qaldıram. Hamısına bütün problemlərini həll eləyirəm. Çox sağ ol. Tosram, siz nə cür düşünürsünüz? Niyə qürbətdəkilərə belə pul mənbəyə kimi baxırlar, çoxları? Amma baxmayanlar da var, amma elələr də var ki, bu Rusiyadadırsa, bu nəsə eləməlidir mənə? Nəsə elə bunu inək kimi sağmalıyıq. Dara düşən kimi zəng edirlər ki, bizə... Dara düşən kimi birinci onu. İnək kimi bunu sağmalıyıq, bunun yoxu var, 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 nə istəyirsiniz bundan? Bəlkə də o üzünə üz bağlıdır, dayı zəng edirəmir ki, sən Allah əl çəkin məndən. Zəng edirəmirəm dayı sizə. O da qarşı tərəfə ki, insandır, başa düşür onların məqsədin. Gəlin, bilsin ki, səbəbkər kimdir? Səbəbkər özləridir. Çünki buradan Rusiyaya gedərin hamısı, yox, birinci sözləri olur ki, gedirəm pul qazanmağa. Və birinci sözləri olur ki, mən gedim orada pul qazanacam, ondan sonra göndərəcəm sizə, orada da vəziyyətinizi yaxşılaşdıracam. Və istər-istəməz xanımın da bir umacağı var. Söhbət burada təkcə umacaq puldan getmir.
Sadece o umacaqların hamısı pul şeklinde üzə çıxır. O ondan diqqət də gözləyir, o ondan xoş söz də gözləyir, məhəbbət də gözləyir və yanında olmağını istəyir. Amma telefonda desə ki, mən istəyirəm yanımda olasan, bir tufan qopacaq. Ona görə deyir, niyə pul göndərmirsən? Yəni, səbəblərin hamısı pulun şəklində təcəssür eləyir. Artıq gedənlərin geriyə dönüş də çox azalır da, o da var. O da var, bəli, o da var, amma o da var. Gəl bilə deyək, mən demirəm ki, sırf kişilər günahkardır. Qadın da o qədər olğun olmalıdır, o qədər yetişkin bir insan olmalıdır ki, yəni onun damarını tuta bilsin. Onu hər adam eləyə bilmir və eləyə bilməyənlər itirirlər. Yəni, açıq deyək. Mən bilirəm, əgər buradan, əgər bir kişinin, ümumiyyətlə, bir uşağın, yəni psixologiya elmində var, bir insanın üzərinə çox gidərsənsə, ucuzarsan. Yəni, ona baskı edirsənsə... Şeydə divara durum, ötürək. Ona görə də, yəni, qarşılıq, əgər bugün varsa, mən bugünləri qazandığım bütün uğurlar üçün mən həyat yoldaşıma minnətdarım. Çünki ne üçün? Mən həmişə yanında olur. Ali təhsil almamışam, o sözü mədələ sizə qeyd eləmişəm verilişdə. Onu sınıfı qutarmışam, ali təhsil almamışdım. Mən dedim ki, mən təhsil almadan ailə qurmayacaq, mənə söz verildi. Və o mənim, mən 4 təhsil almışam. Onun sayəsində. Bəli, belə bəylərimiz də var. Alqışlayırıq o cür bəylərimizi, amma hər bir halda əziz qohum, əqraba, dost, tanış, ailə üzvləri heç kimə pul mənbəyə kimi baxmaq da məncə yox, elə bu belədir, düzgün deyil. Yəni, əgər bir insanı o şəkildə biliriksə, görürüksə, o qarşı tərəfdəki də insandır. Başa düşür ki, Vəfa xanım ancaq mənə pul məqsədi ilə baxır. Pul istəyənlər kasıbdan pul istəmir. Pul istəyən varlıdan pul istəyir. Mənim qohumum kasıbdır. Buradan başını götürüb gedib Rusiya. Mən ona necə telefon alayım? Heç onun orada telefonu da yoxdur. Mən ona necə tapıb deyə bilərəm ki, sən buradan gedənlər, hansı biz o adamlara... Mən açmıram telefon, mənə telefon açırlar. Qohum əqabə yeri çıxanda hansısa problemə görə. Pula görə yox, hansısa bir problem. Amma orada əgər o adamın, qohumumun pulu varsa, mən ona telefon açıram. Tamam. Deməli, danışırıq qürbətdəki bizi yəqin izləyənlər daha çox bilirəm. Bu dəqiqə ekran qarşısındadırlar. Əziz tamaşaçılarımız, mətbəximizdə Sara Səfura, Bahadur bizim üçün soğan çıxırdır, yumurtası. Bəli, biraz tavamızı düzgün seçmədik, amma olsun, eybi yoxdur, xoşdur. Reklamların zamanı vaxtıdır, reklamlara ayrılırıq. Reklamlardan sonra bərabərliyimiz yerə qaldığımız yerdən davam eləyəcək. Doğma kanallar ayrılmayın. Proqramımızın sponsoru... Sevə sevəyə gəzdim bu elləri Qara tələyə düzdüm mən gülləri Baxa baxa yollara axtarıram səni mən Baxa baxa
sensiz könlüm evi yar otlama. Tez gel kalbimi döyöz mü bu hicrana. Baha baha yollara ahtarıram sayani bayan. Baha baha yollara ahtarıram sayani bayan. Şirin sözü gelmedi iki gözüm gel. Şirin sözüm gelmedi, iki gözüm gelmedi. Kömür benim sevdiğim, harda daldı gelmedi ya. Köşkünçülük taleyimize yazılandan sonra ölene kadar bu mahnının mətbəxte zümzüm ederdi. Durdan, Sara niye ağlıyorsun? Ağlama olma, sen demişsin bak ağlama. Sen ağlıyorsan sonra ben de burada ağlayacaksın. O hassastır, o hassastır. Gözünün yaşı çok hassas hanım çok. Çünkü bilirəm de Sara hanımın başına çok hadiseler gelip doğmalarını itirip çok erken. Bilem, Gönül Hanım teşekkür ederim. Çok sağ olun. Gönül bizi ama avazınıza, sesinize sağlık. Aziz Instagram dostlarımız, Samir Tam Səmimi efirden görürsünüz. Niye dostluklarınızı göndermirsiniz? Bugün bakıram ki tamaşaçılarımız bizi dostluğa az gönderipler. Bugün yok artık dünenden hissediyorum bunu. Dostluklarınızı gözlüyorum Instagram'da. Bizim Instagram dostlarımız Samir Tam Səmimi ve şerlerinizi de buradan okuyorum. Vefa Hanım, gurbet edin. Adeten belə deyək də, bizim o milli adət ənənələrimiz, milli mənəvi dəyərlərimiz var ki, onlar aşırı dərəcədə təbliğ olunmalıdır. Çünki Azərbaycanda deyilik, qürbətdəyik, vətəndən uzaqdayıq. Bir yaxud söylədiyiniz kimi, səhər yuxudan dururuq, yanımızda başqa millətin nümayəndələrini görürük. Nə qədər salamlaşsaq da, nə qədər sağollaşsaq da, nə qədər onlarla ünsiyyət qursaq da istəmirik. Onların adət ənənələri bizim adət ənənələrimizə daxil olsun. Milli mənəvi dəyərlərimiz əldən getsin. Bunun üçün nə eləməliyik? Orada işlər nə vəziyyətdədir? Bax bu barədə. Samir bəy, ümumiyyətlə indi bilirsiniz ki, bax bizim indi Ərəfəsində yaşadığımız Novruz bayramı Azərbaycanın çox dəyərli milli bir bayramıdır. Bilirsiniz ki, o Sovet dönəmindən sonra İnqilabdan sonra bu bayramı keçirilməsi Azərbaycanda, ümumiyyətlə bütün müsəlman, o keçmiş 15 ittifakda bu müsəlman ölkələrində icazə verilmirdi keçirilməyə. 67-ci ildə Şıxəli Qurbanov öz ölümünün hökmünü bilə-bilə, bax bu, deməli, bu bayramın, Oruz bayramını ilk dəfə olaraq Qız Qalası ətrafında, bəli, 67-ci ildə ilk dəfə 20-ci ildən sonra, ilk dəfə 67-ci ildə bu Oruz bayramı Azərbaycanda təntənəli
gündəlik keçirdik və ondan sonra zaman zaman artıq unudulmaqda olan adətlərimiz geriyə döndü. Amma müstəqillik əldə etdikdən sonra Azərbaycanda ulu öndərimiz tərəfindən təməli qoyuldu ki, bizim o milli parkımızda hər il, bugün də cənab prezidentimizin göstərişi və hər il orada milli çox gözəl bayramlarımız keçirilir və açıq bayramlar, bütün xalq orada iştirak edir. Həm də bayramın atributları var, onların hamısı bütövlükdə xalqa çatdırılır ki, bax, bunlar var, elə şeylər var ki, onu biz bilmirik, məsəl ki, müəyyən zaman unutmuşuq, amma orada gedirlər ən ucqar kəndlərdən, rayonlardan, çox yaşlı bir adamlardan sorğu keçirirlər. Məyin o un məhsullarından hazırlanmış səməni halvasıdır. Hamısını gətirirlər. Gətirirlər. Və bir məsələ var ki, bax, 2009-cu ildə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanımın təşəbbüsü ilə Azərbaycanın qeyri maddi dəyərləri siyasına düşmüş bizim Novruz bayramımız var və 2010-cu ilin deməli Birləşmiş Millətlər Təşkilatının 64-cü assambleyasında iclasında Novruz günü elan olundu. Deməli, fevralın 23-də elan olundu və bütün dünyada Novruz günü keçirdi. Və o cümlədən Rusiyada da bizim, bax, bu yaşayan həmyerlilərimiz, Avropada yaşayan Azərbaycanlılar artıq o günlərdən başladılar bu bayramlarımızı, deməli, dövlət səviyyə, kim hansı ölkədə yaşayırsa, o dövlət səviyyəsində keçirir. Məsəl üçün, Azərbaycanda hansısa ölkənin milli bayramı varsa, biz də Azərbaycanda səfirlikdə keçirilir və ora həm bizdən, həm də həmin o səfirliyin nümayəndələri iştirak edir. Bax, orada bizim Rusiyada yaşayan Azərbaycanlılar aksi olmalıdır. Hətta qonşusuna, qorununa Azərbaycanın şəkər burasını, paxlavasını, səmənsini göstərmək. Bir məsələ var ki, bu günlərim Azərbaycanlılar öz dillərini unudurlar. Məsəl üçün, bax, bəyək bizə Kiyevdən bir xanım mesaj göndərmişdi, Nuranə xanım, mənim sinif yoldaşımdır, uzun illərdir Rusiyada yaşayır, ailəsilə birgə. O xanımın evində bugün Ağdamın, Qarabağın milli adətləri yaşayır. Hətta bizdə qorxaq olduğunuzda həmin o qorxa qovrulardı və həmin o qorxalar... Yox, buyurun, danışın, Vəfə xanım, narahat olmuyor. Sadəcə, əlvin zəyib mikrofonu deyəsən, ona görə. Qorxa qovrulurdu və həmin qorxalar bu dəqiqə Ukraynada hətta qonuşlarına belə paylayır. Ki, o milli adətlərimizi yaşatmaq üçün. Və məsəl üçün, Kazanda bizim bir Azərbaycanlı yaşayır, Sərraf bəy. Onun qızını, mən hər dəfə Novruz bayramının şənliklərində onun qeyimlərinə baxıram. Azərbaycanın milli qeyimləri ilə orada rəqslər edir. Azərbaycan dilində orada evində danışır. Azərbaycan dilində Azərbaycanın milli adət ənələrini yaşatmaq üçün qarşısında olan qonum, qonşu Azərbaycanı bir daha Azərbaycançılıq subut etmək üçün öz dəyərlərinə, kökünə qiymət verir. Məhz ona görə də hər bir kənarda yaşayan Azərbaycanlı, istər Avropada, istər Rusiyada yaşayan Azərbaycanlı milli dəyərlərimizi qiymətləndirməlidir, onu təbliğ etməlidir. Belə olarsa, onda Azərbaycanın o qədim adət ənələri tüm dünyada yaşayır. Niyə ki, Ruslar Azərbaycanda Paska bayramını keçirir və hər bir qonşuya əlində aparır, verir. Heç mən tanımıram qonşumu. O mənə onu təbliğ edir. O çayla kim içə bilər? Tamam, yekunlaşırıq vaxtımız sıfırda yekunlaşdı. Və əlbəttə ki, bütün qonaqlarımıza, Sara, sənə də elə, belə deyək, bütün qonaqlarımıza Nofer Süleymanov da öz salamlarını çatdırır. Bizim hürmətli gitara ifaçımız. Bugün axşam da Nəğməli Dünya var. Axşam saat 19:00-da möhtəşəm bir proqram olacaq. Tamaşaçıq ismində iştirak eləmək istəyənləri yarım saat öncədən gözləyirik. Buyursunlar, gəlsinlər, iştirak eləsinlər. Qonaqlarımıza söyləmirəm kimlər olacaq. Mətbəximizdə də yeməyimiz hazır idi, təqdim elədik və bu günləri əziz tamaşaçılarımız çox maraqlı qonaqlarımızla vaxtımızı və ədəmizi keçirdik. Vəfə xanım Abbasova, Turaç xanım Budaqova, o cümlədən Talih Fəxrəddinov və nəğməli qonağımız Qəndirə xanım Məmmədova. Mən bütün əməkdaşlarımıza təşəkkür edirəm, operatorlarımız Nadir Rasim, səs rejissorumuz Yaqub, pultda rejissorumuz Röyə xanıma təşəkkür edirəm. Qeymim Zozandan idi, 050-055 302-17-17 əlaqə telefonlarıdır Zozan kişi qeymlərinin. Saç düzümümə görə Masazırda Qurtuluş 93 yaşayış masivində yerləşən Karizma studiyasına çalışan Miriyə təşəkkür edib bugünlük sizdən ayrılıram. Axşam görüşməyim deyilə, özünüzə yaxşı baxın.